Şialar çakır intizar başlanab kıyamet aşk Çetən həftə bugünkü gün idi, ateş güzarı, yadızda. Göz vurmanda soğuşdu. Şiələr çəkür, intizar başlanab, qiyam eşk. Kəbədən zuhur eyliyə bir günü, imam eşk. Əl duadə şaməti də sübhə nur elə. Şiye müntezirdi cum'eye zuhur ola Eller uza çöğe Yebnel Hasan Ağam ağam سنن اوجا دنه نا جلسه تارو مار ای دیگر دشمنه یهودی نیش محبه در اوجون دولت کافره سودی نیش چشم بیده دیم یا یو بیده اوجا یا زهرا چشم سعودین حامد دسین جلسه تارو ما ریلیر دشمنه محب در اوجون دولت کافره دشمنان دین اوجون ده قرخودان اثر داعشیلرین یرستن نسلی نیچن Yok yok, rey ciri, eğer Hamid ise diyelim, eğer isteysen diyelim bir tane hoca ya Mahdi. Gelse taro mare, evvel Yahudini. Gelse taro mare, iliger düşmeni. Mahve der o gün dolete kafere. Düşmanan edin o günde korkudan eser Daişilerin yer üstten astini keser Ya Sen Ağam ağam Nel Hasan Ağam ağam Bir de bir de Ya ki alan okuyam bu siyasi söz zat deyir ha bu ürəyimizin sözüdür burada bir əhsən deyir burada əsər qalsın düşmənanə islamə iranidən verin xəbər bi əsərdi bilsin umiz üstəsi qozinələr دشمنان اسلام ایرانیدن برون خبر بی اثر دی بیل سین امیز استچی اولم بودر بو کشورین آبا سیما بیر دبو دیار نزدت رضا سیما Bu illəri mən Məşədə gələ bilməyəcəyəm. Məşədə gələ bilməyəcəyəm. Mən özüm zəyvirdim Hacı Şərim ağıya. Dedim, can İmam Rıza mənə üzv verməyin, mən gələ bilməyəcəyəm. Bunu mən Məşəd töhfəsi ünvanında sizə verəyəm, gedin mən orada duel eləyin. Düşmənanə İslamə İranidən verin xəbər Bi əsər de bilsin umiz üstəki Əvvələm budur bu keşverin havası var Bir də bu diyarın əzrəti rəzası var Canəm rəza, rəza, rəza Canəm rəza,
جان